Eltiler serialı başladı. Balaban çubukları. Hı hı. 11. Anadan olduğum il. Hı hı. 75. İyi. Muharibə başladı. Mənə bir. O da ses oldu. Şeydi. Xətt aşağıda. Biz nə bilək o 6-dı yoxsa 9-dı. Dedim axı şeydi. 6. Vaqif biraz yaxşı qarışdırdı. Nəsə düz eləmirsən, nə orada? Bayaqdan daş gözlərini çıxartdırsan. Yaxşı, qəşəng. Xanım da gözləyir də. Hə, Vaqulə əlvi istəyirəm ha. Az qoy. Ay bala, ay uşaq. Mənim yaş dəftərimi görməmisiniz. Bayaqdan axtarıram, tapa bilmirəm. Mama, sənə dedim ki, bu texnologiyaya ayaqlaşmaq lazımdır da. Bir dənə planşet alaq, hamısını qeyd olur, rahatda istədiyin vaxtda. Yaxşı, sən Allah. Hafizə xala, bəlkə elə həmişə hara qoyursan oradadır. Həmişə hara qoyubsa, ora hər halda baxıb da anamız. Hə də, ay gəlin xanım. Başım ki gəlləndi, bayaqdan evi ələk-bələk eləyirəm, yoxdur. Hara gedə bilər? Mən nə bilim? Oğlanlarım tərpənir ki, gəlinlər də bir yerlərindən tərpənsinlər. Xış oturmuşsun. Ay xanım, durun, durun, axtar. Gözləyirdi mi? O gözləyə bilər, amma mən gözləyə bilmirəm. Ay qız, işim gücüm var. Arifcə, biz də qalxaq yuxarı. Durdum da, nə olur? Tez eləyin. Vay. Mən onu mütləq tapmalıyam. O dəftər geçsə, bütün bizim sərmayəmiz batdı. Gərək bir-bir papayasına gələnlərlə gedək, soracaq, görək, nə qədər yazdırımlar. Kirin, zarafatın yeridir. Ay Kənan, sən niyə nənənin dəftərini götürmüsən ki? Bilmirsən ki, bu dəftərə dəymək olmaz, atam. Atam, bu dəftər nənənin cəyizliyinə daha dəyərlidir, sənə qurban. Gördün, yaxşı qutardıq. Oğlun dəftəri yazırdı az qala. Ana, dəftərini yaman gətirdi ki, buna yazaq. Gördün, Elti. Ölürsən elə bilib-bilmədən danışmaq üçün. Mən yazmaq üçün gətirmədim, oxumaq üçün gətirdim. Can, mamanın gülü. Sən də eşitdin, əziz Eltim. Bilib-bilmədən danışan sənin günüvə düşsün. Nə olub ki mənim günümə? Başa düşmədim, nə mənada? Heç, hələ belə qulağına səs gəldi. Dəftər tapmışam, gen verim artıq. Ləman tapım. Yusif, deyirəm, axır vaxtlar mənə nə olub? Nəyi hara qoyuram, yadımdan çıxır. Yaz dəftərini deyirəm, görəsən, harası qoymuşam mən onu yadımdan çıxartmışam. Ay, tapaqım, mən tapdım, mən tapdım, mən tapdım. Yaxşı da, yaxşı, qalaş. Ay, mama, məhməxtə idi, elə. Sizə qurban olum, əsas odur ki, tapıldı. Yusif, burada yox, burada yox. Haradasa bax buralarda, müşkünazı tap. Tapdın? Yəni, deyəm, mama. Orada deyil, bilirəm də mən nə hara yazılıb. Hə, tapdım, hə. Tapdı, hə, yaz ora. Deməli, 250 qramlıq bir qutu çay, 2 kilo da qənd alıb aparmışam. Elə oradaca 2 dənə lotareya aldım. Lotareya? Hə. Yas metron qabağındadır, mama. Bu həngəmədə lotareya nardan aldın? Ay, Yusif, zarafatın yeridir. Rəhmətlik lotareya satan idi də.
mayası batmasın, zaya getməsin deyə hamı köməklik məqsədi ilə lotereya alır. Mən də iki dənəsini aldım da. Sağ olsunlar. Oğlum, amma belə çıxır ki, ölən güləşçi olsaydı, hərə bir round girib güləşməli idi o yerinə. Zarafatın yeridir. Sən Allah götürmə. Nə oldu? Özün yazarsan, qadar alırsan. Ay, fərsiz evlad. Aa, İraq, İraq. Qulaq gündə bir söz eşitməsə kar olar. Sən elə kar qalasan. Mənə gülür bu kisəli kenguru. Nəsə gülməli bir söz dediyim, canım eltim. Yo, canım. Sadəcə olaraq əhvalım yaxşıdır. Gülürəm də. Onda gəl bir yerdə gülək. Gülək də. Ay Allah, sizə qurban olaram. Hər şey belə mehriban olun. Deyin, gülün. Bax, məndən nümunə götürün də. O boyda qız, oğlanları böyütmüşəm. Görsünüz necə mehribandılar, can deyib can eşidirlər. Ay, başqa cür ola da bilməz. Əlbəttə ki, ay, mama. Biz haləyi, belə də baxanda eltimlə bir-birimizin ətini yisək də, ditsək də, sümimizi heç vaxt çölə açmaq. Yox, yox, yox. Sümimizi də gəmirərik. Qafını aç. Özün açdı. Qafını açdı. Dur, qafını açdı. Ay, gözüm, gel açım da. Mən açdım. Özüm açdım. Mən açdım. Ay, bala. Qafı da boğuşmuyor. Şirin yerim, özüm açıram. Nətiş? Sənə qurban olaram. Nə olub sənə? Nə məsələdir? Niyə buradasan? Mama dönməzdən ayrıldım. Yaxşı elədin. Onsuz da gədə sənə yaraşmır. Yaraşmırdı. Yaraşmırdı. Hatun, söhbət mənim kürəkənimdən gedir. Qızımın ərindən gedir. Gədə nədir? Ölürsən ocağın üstünə odun atmaqdan ötürü. İncimiyim Pakizə xala. Amma sizin o kürəkən elə Vaqifin də başına az oyun açmayıb. Hər. Oyun açıb. Qızımın problemi qalıb bir qıraqda, bunların dərdi açıldı ki. Üşdüyəmsiniz, gedin çaydan sudan gətirin də. Durun, gedin, gedin, bir vizdə pürrəngi çay dəmləyin, bir vizdə qəşən ev şirniyyatı pişirin, gətirin. Bilirsiniz də, mən şirniyyat xoşlayıram. Yeri də. Bunu niyə aparım, götür. Az bana gücdən ərə vermişdi, bu üstümüzə qaynır ki. Ayda, Vaqif, sənə 100 dəfə demişəm ki, paltarla yatağa girmə. Vaqif. Yalandan özü yuxuluğa qoyma. Bilirəm, yatmam, sən aç gözü. Vaqif. Yaxşı, pul istəməyəcəm. Oradan pul istəməyəcəm. Daydınan, bu axşam rahat şey eləyə biləcəm, yata biləcəm. Ay, rahat şey elədin, ha. Bacım boşanır. Özü yanı boşanır. Nəhtər yanı boşanır, nə olur? Elçisi ilə yola getmir. Deyir, bir-birimizin sözü bir-birimizin boğazından keçmir. Onun elçisində bilirsən nələr var. Heç yola gedilə salam döyür Ayxatım. Yazıq mənim bacım. Arif, deyirəm, nə olaydı ki, bir dəfə deyəydin ki, yazıq mənim arvadım. Gəl, mən yazıq elçimdən yarmışam. Sən necə dəhşət adamsan, az. İki saniyədə söhbəti necə bacımdan özvə fırlatdın, Şişirtmədə xatun. Xanım sənə neyini baxır? İstəyirsən bir-bir sayıb, sən də qeyd elə onun mən elədiklərini. Sən bilirsən, onun balaca canında nələr var. Ay xanım, bütün ev işlərin yazıq xatun görür də. Yükləmirsən, həm də bəyənmirsən, Nə oldu, Tarzan, nə oldu? Belə oldu, Vaqif. Tarzan oldu. Ver bura. Bugün qazandıqlarının hamısını ver bura. Tez ol. Tez ol. Dinən sənə lazım idi. Bayaq o adamda deyirdin ki, pul istəməyəcəm. Görüm. Hamısını? Bəli, hamısını. Arif, qurban olsa da, onda biraz əlvi bək tutdan da olar. Çırda burada xərcləmə.
Sürümlə qazarımı bu soğuda qapı-qapı çıb camaata sistem qoşuram, iynə vururam. Nə olur, xahiş edirəm səndən. Əzim, narahat olma. Mən də bizim üçün çalışıram da. Bax, səndən götürürəm, üstünü də düzəldirəm. Gecə gündüz çalışıram, ay xatun mən. Gecəni yığışdır. Gecə söhbəti qutardı Arifdə, gecə də sənə danışdıq axı. Nə işin var? Gecə 12-yə qədər işi gör, qutar. 12-dən sonra evdə ol. Uşaq üzünü görmür, Arif. Vagif! Arif! Hə, mama? Hə, mama? Ay, balam, gəlin, çıxın da. Bu vaxt yatan vaxtı. Acızın taliyyə həll olunur, problemlər çıxıb. Gözünüzü necə yuxu gedir, nə ey, nə ey? Ay, ma, bizə arvat söhbətinə qatma da. Özümüz öz aramızda həll eləyin. Hə, vot iminə, mama. Bizə kişi işləri tapışır da. Bax, ev almaqdır, ev satmaqdır. Belə işlərini də anca göndər. Ay, siz nə danışırsınız? Bacımızı boşuyurlar, Boşuyan da kimdir? Yeznəviz. Yeznəviz kimdir? Kişidir də. Bu elə əsl kişi söhbətidir. Bir dəli şeytan deyir. Dur, sal bunu təpiyin altına. Kiri də, sən də söz demək olmur. Sal təpiyin altına. Adamı sözlə başa salırlar. Başa düşdünüz? Oturdun yanınızda. Sözlə başa salın ki, budur, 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 budur. Ay, mama. Bu sözlə başa sal deyəndə sən də qəribə adamsan. Yadındadır, onun toyunda mən əlimi qoydum çiyinə, dedim ki, xoşbəxt olun. Qışqırdı ki, məni döyürlər. Yadındadır, sizə qurban olun. Bəs neyək? Bacımızdır da. Yox, ey, Vaqif, çox apaslı adamdır. Ona görə ondan uzaqdan danış. Əlsiz, qolsuz, təmassız. Qurban olun, nə olar? Bir dil tapın danışın da, siz kişi, o kişi. Mən düşün qabağa. Yox, yaxşı, mama, narahat olma, danış. Bax, arxayın ama sizə. Arxayın ol, yox. Mama, danışacaq. Özümüz... Buy, Vaqif, Arif, hara gedirsiniz? Şeydir. Nə? İşə gedirik. Ha. İş nədir, ay bala? Bəs mən dünən sizə bir elə söhbət elədim. Dedim axı ki, dönməz bir gün gələcək. Oturun, onu başa salın. Olmaz belə şey. Sizi haradan xatırlayıram, ha? Yadıma düşdü. Mamın qudası. Bu da sənin uşaqlarını deyil, mi? Ha, deyiləm, ha. Nədir, yığışıbsın mən qarşılamağa? Mamamın qudası nədir? Ana dedin, yoruldun, ha? Bu saat sənin təpiyin altında. Vaqif! Nəyinə əlaqədar? Problem yoxdur. Azad vətəndaşsan. Ürəyin, nə istəyir onu eləyə bilərsən? Ürəyin, harada istəyir, kim istəyir, təpin altında salırsan. Ay, gəlməz. Bir dəqiqə. Yığışdır onu, yəkə kişi sənə. Şiddət səviyyəsini ölçülür, mənim məqsədi ilə hər şey qeyd alınmalıdır. Təpik budur, bu da mənim. Hörmətiniz dəyizlər, gördüyünüz, bax, bu şəxs birazdan mənə bu təpiyinin altına salacaq. Bax, bunlar da, bu şəxslər də bunun... Neynir, ha, bu? Qardaşlarıdır. Əsas bandanın başçısı da budur. Bunun törəmələridir hamısı. Özünüzü təqdim edin, hələri salın aşağı. Hər şəxsimlə bağlı problem yararsa, məsuliyyət bax, bu dörd şəxsin üzərindədir. Sor, qardaşım, hər gəlib şey yoxdur, elə-belə çəkinəm özünü. Ay, dönməz. Sən heç dəyişmədin də, bala. Niyə ki, ay, mama, dəyişib də. Əvvəl yenə abur eləyib gizli çəkirdi, indi açıq-açıqar çəkir. Yaxşı, zarafatın yerindir. Nədəşsən, ha, musiqiçi? Yenə oxursan mı? Yaxşı, təzə mahnılar dadları yazdır, bir xeyş olacaq, səni narahat eləyəcəm. Yenə çıxart deyə telefonunu yeyə bu. Yox, hər şey sənə subutdan olmalıdır. Bir şey, hüquq mühafizə orqanlarının əməkdaşlarında niyə incidək? Dağılmışsınız da, kamerada yoxdur, onu görə hamısı buradadır. Problem yoxdur, gəlmişəm qızı aparmağa. Ay, sağ ol, ona qurban. Bax, həmişə belə ağıllı ol. Get qızı da götür, apar evə, mehriban ol. Dönməz. Ha, xoşum gəldi səndən. Bu söhbətindən xoşum gəldi. Ağıllı olmaq lazımdır. Kişi adamsan, dönməz. Gəl, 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 gəl.
Oya təmas, təmas edirsən. Ay, canımdan bezmisən. Soxdurum səni içəri. Tükün də yoxdur başını qıtdırır. Ay, dönməz, qutardıq da bu söhbətləri. Ay, şo da, da. Beynimiz yağ yiyir sizi. Ay, bala, niyə axı? Evə nədir? Hansı evə? Kimin evinə? Ev qalır. Dağlı bey. Ged ora qatqa qılçalı qızını gət aparıram onu məhkəməyə, boşayacaq. Lətifə, sən bilirsən də, sən mənim baldızım deyilsən. Biz sənin bacı kimiyik. Niyə mən onu istəmirəm? İndi olur da, bəzən görürsən ki, gözdən uzaq olanda könüldən də iraq olur. Hə, siz gec-gec gedib gəlirsiniz, az-az gəlirsiniz. Ona görə... Biz gedib gələ bilmirik, siz gedib gəlin. Ay, qız, gör bilmirsən ki, Vaqifin dönməsindən zəhləsi gedir. Yadından çıxıb, dönməzin boğazında tikə qalanda Vaqif kürəyinə vurmuşdu deyə onu məhkəməyə verdi. Aa, olur da. Adamdır da, hər adamın bir mənfi xüsusiyyəti olur. Dönməzin də bir mənfi şeyi var da orada. Mən bilirəm ki, sənin əsas problemin Eltindir. Düzdür. Vallahi. Gördün. Ona görə də səni bu evdə məndən yaxşı başa düşən olmaz. Elti ilə bir yerdə yaşamaq çətindir. Zülümdür, zülüm, çətindir, zülümdür. Sənin Eltində evi çevirib universitetin yeməkxanasına, paltarları yub evin ortasından asır. Of. Narahat olma. Elti öt kisəsi kimidir. Malicəsi çətin olanda kəsib tullayırsan. Necə? Siz burada mehriban mehriban danışın. Mən də yedim içəridə çay qoyum. Gəlin evə. Yaxşı. Yaxşı, mamı. Get, boş, get, çayı qoy. Dönməz. Üstürəm. Dostum, niyə boşanırsan? Nəyin çat bıraq sənə? Bizim bacımız nəyini bax sənə? Bax, sualın verilmə formasında, səs tonunda agressiya görmədiyim üçün normal cavab verirəm. Təmas da var, amma sevgi iləndir, şirindir. Dəliyəm, hər şey çəkəm. Bacımız elçisi ilə yola getdi. Hər xırda keyfdə dalaşırlar. Mənim də başım səs götürmür. Götürürdü, dolub, boşalmalıdır. Boşalsa öləcəm, qoy bacını ölsün, məni öldür. Bu qədər. Ha, evin kişisi de ölsən, həll elə də. Hər də. Kişisi deyəndə 80-li qan, yaxşı sana ya. Hə, o sual verib-verməli adamlar var, sən o söhbətlərə qarışma. Kişisi, kişisi. Nə var mə, qardaşımın arvadını tuturum. Yoxsa qardaşımı blokatım. Ayıb deyə, fikriniz öz dəstiqinizə getməsin. Bizdə abur var, həyə var. Sən kimsə demirək belə şeylər elə. Niyə eləyəsənə belə şeylər? Bu səbəbini bilmək istəyik də, nədir də, niyə görə boşanırsan? Ay, dönməz. Səbəbi bilmək istəyirəm. Hə, özümdə xaricdə oxuyacağım. Hə, şiddət olmaz. Nə qadına, nə kişiyə. Mənə şiddət göstərir. Hə, mənə deyir ki, evə gec gəlmə. Kişiyə deyir ya. Bak, kişi, kişiyə ilə sual vermək olar. Deyir, kişi nədir, evə gec gəldi nədir. Kişi nədir, evə tez gəldi nədir. Düz demirə, arayın. Düz deyirsən də, düz sözə nə deyəsən? Tez cavab verdi, bak, gedir axı bəs. Hələ, mənə verdiyi suala bax, hə? Deyir ki, pulu ver, mən saxlayım. Mənim qazancımı deyir, ver, mən saxlayım. Pul arvadda olar. Və kişinə də arvada pul verdi, nə də, hə? Mənim əsəbləşdiyimi düz demirəm, hə, vaqiy. Şeydir. Düzdür. Ha, bu suruqda da, belə bir azadlıqda deyir. Hə, yaxşısan sən. Hə, bundan bir maraqlıdır, hə, kişi. Mənim amma bütün bu suallara bir cavabım var. Olmaz. Qadın qadındır, kişi kişidir. Hə, yaxşı, ay dönməz. Gəl, keçək içəri. Bir, bir. Hava sərinliyiz. Gəl, keçək içəri də tanışaq. Söyləyin, nə deyəsən? Gədirəz, apışın. Sənə gələn Eltim xanıma gəlsin, ay badı. Sən niyə bu günlərə qaldın? Sənə qurbanlara fikir eləmə, Lətiş. Heç kişinə fikrin eləmə, anam. Diyanmış odağında dağ kimi. Ürəyin nə istəyir, pişirim sənə üçün. Əhvalın cəlsin. Niyə? Ay, qız, mən Arifdən küsən kimi, düzdür, gec-gec olur, amma nə qədər olmasın, indi ər-arvad xaramızı söhbət olur. O dəqiq oturam, basıram, yiyirəm, əhvalım düzəlir. Gəl, nə gətirim sənə ki? İştah qalar adamda. Niyə? Söz deyir sənə. Yoxdur da, işte, dönməcə görə məndə iştah qalar. Buradadır da, dönməz. Dönməz.
Gəlib, dözməyim, gəlib. Dönüb. Yaxşı. Ay qız, qardaşların yanıb da dalında dağ kimi. Bir dəqiqə oturublarla söhbət edirlər. Sən heç narahat olma. Arif bu dəqiqə ona necə lazımdır həyatı baş salacaq. Heç ürəyini sıxma. Oturub oyunda söhbət edirlər. Mən də sənə bacı kimi bir-iki dənə məsləhət verim. Yekə qızsan, yekə cüvənəzansan. Biraz yoldaşınla mehriban ol. Dilin altı biraz şirin elə. Sənin problemin yoldaşınla oldu be ya. Eltünlə deyir. Hə, valla. Qutardı, getdi də. Yoldaşı nə günah var? Eltün də danışır-danışır da özücü fikir vermə. Bir ucun boş ver. O necə deyirlər, karvan məsələsi. Və sən niyə fikir verirsən? Ey, ay bacı, ay bacı, ay bacı. Mənim dərdim böyüdür. Mən beşiyimi yırxalama. Məndə biraz başqa cürdü anamda. Məsələ başqa cürdü məndə. Daha qəriz, daha cədvirdim. İnarsan bacı. Şərqin ən fərasətsiz, elçisi mənim bəxtimə düşüb. Yaxşıdır. Qeybət olmasın o gündə, iki bacıq söhbət edirik də, öz aramızda. Hələ. Ay qız, bir arvad ki, iki dənə yumurtanı tavaya çırpıb, qayqanaq elib ərin qabağını gətirə bilmirsə ya. Mən elə gəlini, elə arvadı bir gündə evimdə saxlamaram. Amma nə olsun, anam pakizə, ürək yuxatda, ürək təmizdir. Yazıq Vaqifdə ki, mağman. İnanırsan, mən olmasam ölər acından. Ölər acından. Nə ev yığışdırır, nə uşağa baxır, nə öz aramızda qalsın. Mən sənə bacı kimi söhbət eləmirəm, qeybət eləmirəm, öz aramızda. Hər şey mənim üstümdə. Otur bir tövgünü, güzgün qabağında. Neysə. Ay, dönməz. Ölçüz, hə? Ağa, sənə. Bu nə yaxınlıqda? Bir də korpusunu dörür. Gözünə toxunma. Mədəniyyət var. Gəl bu şeyi tökə təyindən. Daşı. Dönməz. Əziz qardaşım. Bax, indi hər ailədə söz-söhbət olur da. Hansı ailədə yoxdur ki, söz-söhbət? Elə döyür, Vaqif. Gəl, sən bu fikrindən dön. Nə var mən? Fikrindən dön də. Nə daxı bir? Dön nə də? Hə, siz başınızı verdiyiniz adamın adını da yaddan çıxardıbsınız. Başınız qaçıb əsidir. Hə, dönməz deyə mənim adım. Dönməz, kəlmə, yek, ala. Neçəl də Bakıda dönər bunu. Hə, neçəl də? Atədi, itədi, çaqqaladı, pişədi, satmadıqları şey yoxdur. 50 qəpik olan vaxtı mən ondan bircə dəfə, bir dənə alıb yerəm. Alıb tutqanın dalında yerdim. Gözə bu arvatlardan gedin girib kunada yerdim. Xala benim qabağında. Amma yemədim ki, görən olar Bakı balada şəhərdir. Desələr ki, dönməzi dönər yəndə, gördük, mən öldüm. Mən maşında pavarotikləri qırmışam ki, birdən kırıxıb əlim dəyər. Çıqqırlas öldüm də mən o. Elim, battım mən. Ötər sadında ya bu. Hə, bu mənə tərəsəbləşdirir. O vaxt mamaya dedim ki, bunun adına allanıb qızı bədbaxt eləmədə vermim. Nədir? Hə, işitirəm, hə. Aha, dönmə. Hədə, barbatın, spalində danışmır sənə. Salaram, sal səni təpiyin altına. Hı-hı, nə ilə qədər? Aha. Yenə başladı, hə, salaram təpiyin altına, aha. Şiddətin səbəbini bilək, çünki soruşacaqlar, orada. Nə ilə qədər, nə zəmin yarattı, ailə münaqişəsidir bu, bildin, hələ ki. Hə, əkşi. Biz qardaşıq, biz sənə qardaşıyana söhbət edirik burada. Yəni, bu mövzunu da şirinliklə bağlayaq geçsin də. Şillə təpiklə olmasın da, qardaşım. Sən yaxşı rəyəsən. Atlanıb düşən bu deyil, bunu bunu. Daşır fıs, daşır fıs. Hə, bilirsən aşa kimdir, aşa. Sıfır məlumat. Nəfər deyil gözüm. Aşa, dünya tanıyır, ya. Sənə deyir, duxun çatır, vur, hikmətə bax, cəsarətli ol yanı. Hə, dönməz. Bu dəqiqə sən iki dənə ağır söz deyərəm. Hı-hı. Ev telefon üstündə də. Kim deyir, hə, telefon üstündə? Hə, sən telefon üstündə olduğuna görə belə özünü. Hə, telefon var, ola. Ola bu. Aparatın var.
Oğlum. Sən can üstündə deyil. Evet, öyle. Otur aşağı. Qulaq asır. Sən nə vicdansız, nə səviyyəsiz, nə özünə hörmət eləməyən, nə böyükçisi yeri bilməyən adam sənə. Həri. Belə durur. Sən kimi adamları salmaq lazım təpiyin altına. Bir dən deyən olsun. Ay, qardaş, kömək eləyin, öldürürlər, ay, qardaş. Şey, yıxınaşdı. Yaxşı düşməliyəm. Yaxşı düşməliyəm. 200-də böyürdən düşürsün. Bayaqdan fırlayıram belə ki, ora, ora çəkir. Ağı bəs qoymuşam ora. Belə eləyə bilər, təzdən eləyək. Eyni şey. Sən nələr var telefonda? Arada qutlayın da telefonun içində bu sən nələr var? Onun? Aha, ala. Sözünü de. Gülümsən. Getdi öz hapisə, 50 dənə mail var, attı hamısına. Bax, attı. Alana buradan götürsün. Çünkü arxivda var. Hə, qardaşıq, biz. Yekə kişisən, bu nədir, hə? Nə ola? Ay, sən belə poluna barat verib, risk ilişini çəkə-çəkə içini dağıdasın, ne belə olmaz ki? Özün də bir qərarlaşın, dururam sözüm, deyirəm yoxsa demirəm. Məşəm, deməli belə, mən də toplanmış materialları götürürəm, lazım olan alaqədər təşkilatlar var, onlara təhvil verim. Çünki biz sizin işiniz deyil, orada iş çoxdur. Yaxşı, qutarda sözünüz. Yekə kişisən, əç. Ay, şey edilmiş, hə? Bax, mən alıq olaz. Səkirmiş, hə? Yətər adam da, hə? Dönməz. Ana qurban, hara gedirsən? Təzə çay dəmləyəm. Çoşdur, çoşdur. Çoşdur. Gəl, otur. Son dəfə içərəm o çayı. Sənin xətri və. Bir də Arifin. Bu adam da hə, ürəyim, əlbəttə. Biraz evdə vəziyyət düzəlsin, asıcam söhbəti. Yox, indi vəziyyət o deyil. Evdə ara qarışıb, məhsə bitib. Məhsəb yox, məhsəb, məhsəb. Mən necə baş salmıyor bu sözü sənə, məhsəb. Yuska, salam. Mama evdə ona şad xəbər gətirmişəm. Nə olub, ay Səkinə xala, yenə kim rəhmətə gedir? Şad xəbər deyirəm, ey sənə. Ay, bebe, hara gedirsin? Yusuf burada da tanış elə də bizi. Az, əsas Pakizədir. Qoy bu şad xəbəri Pakizə işsin, özü sevincindən sizi bibi qurban baş göz eləyəcək. Bax, öyrətdiyim kimi üzün qaydaya sal. Dilini də şirin elə. Anacan, xeyir işlərə xəşdiyəsən, da orada heykəl kimi durub gözlərini döymə. Marqaçlama, yaxşı? Başüstə, bax belə. Dönməz. Bu dəqiq. Bax, bir dən bildi. Neydi? Bir. Rəz? Rəz, rəz, rəz. Rəz. Rəz, rəz, rəz. Rəz. Bizə normal. Dolumuz. Çəkir, çəkir, bloqarı. İçəri gitməzsən. Yaxşı da dönmə. Sənə qurban olaram. Nə olar? Anan oturur, qardaşın oturur, bu ayıb. Haydi, de. Nə olar? Gəl bu daşı tökə təyinlə, tələsmə. Valla sonra peşman olacaqsan, ay dönməz. Rəhmətli qaynatamın adəti idi. Ha? Hər səhər saat 9-da pəncəyini qoltuğuna vurub çıxıb gedirdi. Axşam da saat 6-da peşman olub qayıdırdı. Ayıb dur bu yaşda. Sömkə gedir, ara soğulursan. 8 ildir. Bunun ailəsi adı yoxdur, boşanıb bu. Yox, yox, yox. Bu nə duyğusu mürüsüdür, bu nə tamaşadır qurmusan. İki dənə muskan çağırardın, altta mahnuzat qoyardı, eləyərdin. Yıxışardı qonum qonşuza. Gördün, ağzında deyirsən ki, boşanmaq iş kimidir. Səhər girsən, axşam gəlsən. Deyirəm, mən işdən çıxmışam. İşdən çıxmışam, deyirəm, çıxmışam. Başqa əyləncəli işlə məşğulam. Ay dönməz, əç. Yaşı təsir, yaşı da, hə, dansın. Bu nə hərəkət deyirsən sən? Dönməz, yekə kişisən, yığışdır o telefonun zadı, ayıbdır sənin üçün. Sən səsin əladır, dublajə zadı əladır. Ay, tutarlı bir səbəbi mi göstərdi? Buna, buna canavar da, buna da. Ay, neçə ildir sən zəncirdə sənə, sən nə var sənə? Həki. Tutaracaq azəni. Ay, dönməz. Mən sizin boşanmağınızda bir dənə düzəməlli səbəb görmürəm. Elə yalandan danışırsan, elə, belə. Nəzər. Səbəbin də bilək də. Söz danışılıb qutarıb. Səbəb istəyirsən, hə? Eşidin, qulaq uzatsın, eşidin. Anamın qudası, köhnə yoldaşımın qardaşları, hə, sizin bacınız. Zaurun bizimlə sən ben işin axında deyir, diqqət qapıya. O qapıya baxdığının yarısı qədər mənə baxsaydı, bu çox da xoşbaxtı deyil.
Gözüm səmri qapıda. Geliş tutar bir. Xəbərlər gedir, reklam gelir, baxır. Ha deyirəm gələn hafta gələcək o, sabah gələcək o. Ha mənim sözüm bir dəfədir. Dönməz dedi tutardı. Mənim üçün söz şərəfdir, ləyaqətdir. Safis. Az gəl burdadılar, soyunma. Bəki şad xəbər gətirmişəm sənə. Nə şad xəbər? Şad xəbəri mən verim, muştuluğu sən. Ha muştuluq səndə. Lotariyada pul udum sana, ay bəxt verin kızı. Yalan. Az doğru da. Bakize ana, o pulu xeyir işlere xərcləyə etsin. Amin. Nə qədər? Nə qədər? Ötər baxıları. Mən məbləği sənin qulağına deyərəm. Sən də sonra kimə istəyərsən, deyərsən. Qulağa dur, ə? Ay, burada nə gizli şey var ki? Ver boş qabı bacı. Yeməyəvə, içməyəvə fikir ver. Eşdiniz? Pakizə xala lotariyada buldum. Anam buldu? Çıxarışsan. Hayda, görürsən nə qədər oldu? Bilmirəm. Bir dəqiqə, bir dəqiqə. Anam mənim anamdır, sizə nə? Vaqif, bir dəyəm bura gəl. Arif, qurban sən, bir dənə bura gəl. Anam buldum. Görəsən nə qədər udub. Sən adına elə sevinmişəm ki, ay Paki. Sağ ol, sənə qurban olaram. Həmişə sevinəsən səni. Amin, amin, cümləmiz. Deyirəm də, bundan sonra Yusifi rahatçılıqla evləndirərsən. Hə, inşallah. Anam, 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 anam. Anam, burda sonra, anam. Buradayım, buradayım, nə olur? Oh, nə olub ki? Şəhət xəbər nasıl elə bildin çıxmasan, çöldə küləyi var axı. Dedim, çıxar çölək, yaşlı adam da küləyi vurar eləyə. Sözü ilə yekunlaşdıramadım, siz gəldiniz elə bir çıxdı. Söz, buyurun, Yusuf Əsəmi, ona sən, Yusuf Əsəmi. Allah ağzınızdan işin. Təbii, özüm şəxsən iştirak eləyəcəm. Səni təbrik eləyirəm, anam. Məni? Səni təbrik eləyirəm. Xeyirdim mi? Həmişə uduşlarda, həmişə udasan. Həmişə qalib olasan, nəfəsin də üstümüzdən əskik olmasın deyirəm. Sağ ol. Özüm də evdəyəm, heç ara gedəsə deyirəm, bura mənim evimdir. Duxu var bir adamı gəlsin, məni çıxarsın. Deyirəm, duxu var bir adamı gəlsin, ağarsın. Də yaxşı, ay dönər. Dönmə, dönmə, dönmə. Lotariyan söhbəti deyə sevindim, dilim dolarsın. Mənə bax, bəs sən deyirdin ki, dönməz heç vaxt sözündən dönməz. Mən dedim. Niyə elə deyir? Elə söz eşitdik siz. Yox. Sən, anam yaşdaşır. Anam yaşdaşır, bunlar... Mən bayaqdan, sən hansı söhbətdən sonra oldu o bayaqlarım? Tanrıdan fikri mənə öldürür, sözü demirsən mənə. Mən iştirak eləyəm, mənim. Nisə də yemin sizi gəlirdi o işə. Mənə qulaq atı, qulaq atı. Nisə bir... 9-da gedirdi, 6-da da qaydırdı. Kim ay Pakı? İnşallah. Hadi rəhmətliyi yadıma soğudu. Oyaz! Ya sən, çox şey eləməzəm. Sən təbrik edirəm anamı. Sən, mən bilirsən, toyda görmədiniz mənə nə qədər çox istəyirəm anamı. Dillənində, elə öz ayıbızda sizi. Yoxsun, mən yəndim, mən gözümdür. Yalan günlə, anamı, yalan günlə. Mən dodağı yiyin, dodağı yiyin. Allah xoşbəxt eləsin. Bibisi qurbanım. İnan, Səkinə bacı. Hayca. Qaynanam, anam. Desin mənə ki, telefona bir dəlvə vurma. Bu telefonda qat açılmamış cinayətlər var. Bu necə yaraşır bu? Xoşbaxt olsun da. Dosyeni verirəm sənə. Mənə? Biz özünə çox baxır bu. Daha nə istəyirsən? Çox. Canımı verdim elə bil sənə. Vay başqa mən neyiniyim? Başqa necə sevinim? Elə bilər lotereya udub, bəlkə şirini eləyirəm. Udussan da sənin yanındayım. Doğrudan? And olabilsin yaradan. Qurban olaram sənə, ay kürəkəm. Mən elə bilirdim ki, belə olacaq. Dada bax. Mən elə bilirdim ki, belə olacaq. Şunu deyilər, anam. Bizdə anam elə bilir ki, onun 3 oğlu var. Elə siz də elə bilirsiniz. Amma unudursunuz ki, mən varam. 4. Allah sizləri mehriban eləsin. Can, sağ olun. Daha bizdə heç nə qalmadı. Biz gedək. Bu, bibisi ölmüşü də atası 3-4 dəqiqəlik hava almağa bıraxmışdı. Özü də bibimlə. Hə. Bildik daha, bildik, bildik daha da bildik. Yoxdur, mənim, mənim, yoxdur. Biz gedək. Buyur. Siz gedin, siz gedin, hava... Tələsmə, qisməti tələsdirmə. Havada qalan döyürsən, sən narahat olma. Az daran, az fəndən.
Ana. Ana. Ana müqəddəsliyinin zirvəsi səni. Kimdə var belə ana? Zirvə gəzəri. Bəli. Ay Pakizə ana. Gör ardasa. Adamı belə döndərərlər ha. Keç otur ha. Çölə çəri. İçəri. Vaqif. Bax sənə deyirəm. O lotariya bizim olmalıdır. Sən bilirsən bizim nə qədər problemimiz var. Az. Buy. Bizim nə problemimiz var? Şükür nəyimiz çatmır. Aa! Toxun acdan nə xəbəri? Sumka almalıyam. Əqqab almalıyam. Hələ kosmetika hamısı qutarıb. Pudra, liner, rumyana, pomada. Pomadlı kremin qalıb heç olmuşam. Nə yaxşı da bilirsən ey hamısını. Bax, sənə deyirəm bax, o lotariya bizim oldu, oldu. Olmadı, səndən boşanıram. Boşanmaq, boşanmaq sözdür də. Əsəbləşmişdim də ömrüm. Olur da. Olur, bu, ola bilər bir az sonra yenə olsun. Hər şey ola bilər. Vali. Bir də ki, yəni nə olur olsun, indi olmaz. Niyə? İndi sən anam mənim anamdır, Pakizə anam. Mənim anam lotariya oldu. Sevinçlidir. Lotariya qoy qırağa, lotariya qoy qırağa. Qoy qırağa lotariya. Sevinçlidir. Adam bu xoş gündə, ömründə, bu yaşında bir dəfə lotariya odur. Ona bəd xəbər demək olar. Bir dəqiqə, lotariyadan bizə nə? Heç, nə lotariya? Deyirəm, qoy qırağa yetəcəmə deyir ki, lotariya. Lotariya söhbət elədim mən. Bu dəqiqə olan hadisəni deyirəm. Anamız çox sevinçlidir. Ona görə deyirəm. Ki, arvadı tək qoymaq olmasan, qardaşlarımı tanımırsan. Əslində, düzdür. Qardaşın arvadlarını tanımırsan, bir gecədə xərcləyərlər arvadı. Arvada görə üzr istəyirəm, anamızı. Bilirlər ki, orada pul var. Anasır ki, nə qədər var, nə qədər var, nə qədər var. Həl, nəyin necə lazım, nə qədər var. Mən soruşuram, nə qədər var. Olmaz. Yaşlı qadındır. Tək qoymayaq. Anamız da onu tək qoymaq olmaz. Bu aralar boşanma söhbətini dondururlar. İndi sən anama görə gəlmirsən də bura barışmağa, hə? Yanlış bir şey anlayırsansa mən durum çıxım gedim. Mən anamız deyirəm, sən burada ilişib qalmışsan lotereyada. Mən pul istəyən oğlan olsaydım, neçə ildə öləliyik? Qardaşına deyərdim, hə? Taksidə axşam açım fırlanırsan, babat da pulun var, pul ver. Makler, bir ev satanda nə qədər pulu qatılırsan, pul ver, hə? Bir şey. Heç nə, heç soruşuram lotereyadan nə qədər odur. Sonmasını bilmirəm. Dona heç kimə deməyir. Heç kimə deməyir. Əbədi, nə odur palal xoşu mənim nəmə lazımdır. Bir də şeydir. Hocam. Onlar sənə çox şirinlik edirlər, yaxınlıq filan. Hələ ki, heç gör, boşanma söhbəti dadı, hələ bulanıqdır. Bu telefonu sənə yarmışam. Videozad yandırarsan, səslərini yaz. Söhbət elə, danışdır gör, nə fikirəşilə. Gətir sonra mən Təstərə qulaq asıb, gəlcəm sənə əvvəlmə. Mən deyəsən, mən də özü oxşatmaq istəyirsən. Oxşa da, Arif. Mən oxşa. Mən oxşamış kim oxşayacaqsın, hə? Biraz zirəng ol da, Arif. Bax, o pul bizim olsa, hə? Mən yazımda canım qutara da cəmatı sizin vurmaqdan, iynə vurmaqdan. Nə olar ki, Arif? Ay xatun, adam işi haqqında elə danışmaz, ey. Bərəkəti qaçırdarsan. Bilirsən, sənə yerində olmaq istəyən nə qədər adamlar var. Bir də ki, mən anama qarışa bilmərəm. Nə deyəcəm ona? Özü bilər neyini yər. Özü bilər, Arif. Hmm. Yaxşı, qoy özü bilsin. Amma indi sən gör, dönməz, necə anamın başını pişirib qamarır o pulları. Sən də rahat olma, aşqım. Hər şey qaydasındadır. Pakizə anamızdan elə danışdım, elə söhbət edim. Mən onu içdən çox istəyirəm. Onu elə kod sözlərdən istifadə eləmişəm, bizləndir. Amma sən də dəstək ol da, sən qızısan, bax. Yaxşı, mən sənlə razı. Amma mənim də sənlə bir dənə şərtim var. Bax, gedirik burdan evimizə. Əlbəttə. Əgər Eltim mənim işimə qarışsa, sən onun cavabını verəcəksən. Söz verirsənsə, gedirəm. Ha, indiyə Elti qala. Bir dənə bax buna. Eltinin cavabı da verilib, qardaşımı da atmışam bloka. Ölərəm elə sənə. Zablakirovan deyə. Oğlum. Haycan, haycan ama. Haycan ama. Ala bu lotereyanı, qoy cibivə, apar pulları götür, halallıqla xərcləyin. Sən anam, yox, söhbət lotereyadan getmirəm, mən ümumən aydınlandım. Ay, mama. Oğlum deyib lotereyana dönməzə, niyə verirsən? Sən böyük oğlum mənəmi?
Əş bir dəqiqə yan görməyə. Böyük kiçiyin bura nə dəxli var? Ayma. Hə? Sənin sevimli oğlum mən də öyrə. Elədir sizə qurban olum. O da oğlumdur da. Hə, bəs mən nəyəm ha? Mən çoban itiyəm. Ayıbdır. Ayıbdır. Bakizə ana tək bu nəslin yox. Bizim də nəslin ağ bir çəydi. Anam dedir ha. Bu kadın, dünya görmüş kadın, belə məsləhət görürsə, deməli belə olmalıdır. Deməli belə. Canım, bir qolum. Çamadan hazırdır? Hazırdır. Xodda. Sən sürürsə, bakırsan. Sən, sən. Bax, dediyimi eşidin ha. Bax, can deyin, can eşidin. Eşidirsiniz. Baş üstə. Birimizin sözü birimizin boğazından keçsin. Oldu. Mehriban olun, sizə qurban olun. Mən də. Gedin, yaxşı. Öpürəm. Yaxşı. Qutar, aydın. Mənim daha sözüm yoxdur. Qızla. Başım gücəlləndi, belə gəzmək istəyirdin, çıxardıq bulvara da, evi nəyə ölçürsən? Sən də belə dilinsən, orada danışardın da, indi niyə danışırsan? Nə bilim, mama çıxardı belə lataryana şappadan dönməzə verəndə şey oldum, şok oldum. Elə mənə də uyandırır da. Bütün günü Pakizə xalıya baxan biz, qulluq eləyən biz, çıxardır lataryanı onlara verir. Fərsizsən də, bacarıqsızsan da. Üç qardaş bir yezli ilə bacarmadınız. Üç qardaş demə, mən tək qalmışam. Sən niyə tək qalırsan, Arif? Əşi, Yusifin dünya ilə vecinə döyür. Vaqif də ki, qorxur yezliyə bir söz deməyə ki, tutturacaq onu. Deyirəm, bu dönməz də şişirdib dağ eləmişsin. Kim deyə dönməz? Böyük adamızaq da benim dönməz. Kimdir o? Onun duxu çatır, səni tutdursun da. Tutdursun da, gəlsin, tutdursun səni. Bilir axı, bilir ki, xatın onu gecə ilə yatdığı yerdə yoran qarışıq aparar. Sən işin olmasın, deyən burada tərpəm bər. Xatun, təəssüf ki, sən bu evə gəlin köçəndən bər ilk dəfədir ki, səninlə eyni fikirdəyəm. Buna da şükür, xanım, buna da şükür. Amma heç narahat olma, xarab saatda gündə iki dəfə vaxtı düz göstərir. Nəysə, gedin Pakizana ilə danışın. Xeyri olun, lataryanı bizə vermədi. Sizə niyə? Gərək bizə verəydi. Pul sənin, lotariya sənin. Özün bilərsən, amma gərək o lotariyanı dönməzə verməzdi. Eləyirsən, vay. Eləmirsən, vay. Nəyini pis eləmişəm, ay valla, bir də kefimdən eləməmişəm. Dedim, o pulu götürsün. Heç olmasa o baş olma söhbətini yadından çıxartsın da, ay Yusif. Pakizə xala, mən sizə vacib sözüm var. Pakizə ana. Mənim də sizlə bir bağlıca söhbətim var, ana bala kimi. Buyurun, ha, gəlin. Hə, deyiyorum, hə, nə misin? Oh my god. Bu niyə yenə qayıtdı üstümüzə? Qız evi bu miraq deyə göndərsən, qayıdı. Nə oldu yenə? Nə oldu, ay bala? Sən belə dur. Mama, nə iş belə elədin? Nə edim, ay bala? Lotereyada 200 manat tutmuşsan, niyə dönük məni boşayır? Aaa, 200 manat. Nə? Ooo! 200 manat az buldum. Üstünə düzəldək, qoymayaq da boşansın. Düzəldə onda. Kimdə nə var qoysun ortalığa, tez zəng eləyin ona, boşamasın mənə, hə? Yaxşı fikirdir. Heç nə lazım deyil. Nədir, bu yaşda bacım boşansın. Bəs də bacı, sən də ağladın da. Vidi, vidi. Nə söz deyirdilə gəlin bazılar, nə deyirdiniz siz, deyin görəyin nəsə məsləhət? Aa, mən yox, yox, mənim dilim ağzım qurudu, mən fikir eləyəcəyəm, mənim sözüm yadımdan tutdu, yaddaşım itdi mənim. Mənim burada nə işim var, mamma? Göndər məni xaricə də, mamma, göndər məni xaricə. Yada yeridir xaricin. Gitməyə bahanı axtarıyacağımız dayı, mamma. Əşi, biz nə deyək, mən nə deyim, mən nə deyim, sənə qurban olum. Bu kimi gözəl göyçək baldızımın yuvası dağılır. Onun məsələsinin yanında mənim məsələm nə məsələ deyə, mən nə danışacaq. Boş ver, ay mama, boş ver. İndi mən boşansam, harada qalacaq? Lətifə, qurban olaram sənə. Sən dəqiqləşdirmirsən ki, boşanırsan. Nə bilim, deyir, öldü var, döndü yoxdur, mən bir balaca boşamaq istəyirəm. Əşi, bir balaca boşamaq olur, ay mama. Nəzə çıxdı, bir ki boşamaq olur, sənə qurban olur. Allah, mən də bilmirəm. Deyəm da, niyə narahat olursan, ana qurban? Qa
qardaşlarından biri çıxar, sən də qalarsan mənim yanımda. Ha, onda çıxsın da biri. Mən gedim görüm harda qalmalıyam. Aha, yaşım qalım. Aha, mən qoyaram. Sən böyük gəlin bacın ölüb beyə. Mən qoyaram sən boşanırsan. Əlimdən gələni eləyərəm ki, sən boşanmayasan. Onda elə də, boşanmayım nə olar. Ay balım, eləyəcəm. Ay duzum, sən mənə duz olmamısan. Sən mənim üçün duz olmusan. Sənə qurban olaram mən. Bax belə böyük ölkəm ölsə də. Allah eləməsin ay qızım, eləyəcəm. Mən ölməmişəm. Mən yanında qoyaram sənə. Onda qoymadan nə olar? Arxayın ol. Gel gidelim bizim otağa. Gideyim. Mesela bana niye öyle bizim otağa geçiyorsun? Sen soy otağın soyuqdur. Sen narahat olma. Sen uzağı verin lazım. Benim otağım yaxşı. Gel bacı sen uzağı. Çamadanımı kim götür? Baldızım bana. Baş ayak yatacak. Mama çamadanı götür. Gel. Ay Allah. Kurban olaram. Gəlinlərim də balalarım kimi necə mehribandılar. Məndən bəxtəvər ana var. Şeydi, çək aşağıda. Aa, nə olub ki mən bilmə? Bunlar da onun qardaşlarıdır, budanmamaq. Bandanın başçısı da budur. Bundan törüyüblər ulan. Dönməz. Gəl o raqatmanı gətir, aparıram onu məhkəməyə. Boşluqsam. Ha, mənim adım yadımdan çıxadı. Boşan haradan bilir. Boşa, gözünə bana tər dövür. Məlumat yoxdur. Gözün sənə məlumat. Ata tu ita tu çakala tu saçma. Ana tutkandan da mışı. Arada yersin. Elteler serialı bitti.